Salam hörmətli izləyicilərim, bugün mən çox dadlı bir keks hazırlayacağım. Quru meyvələrdən olan keksdir. Videolarım davamı üçün bəyən düyməsini basıb abunə olmağı unutmayın. Keçək hazırlamasına. Bunun üçün bizə lazım 3 ədəd yumurta, ağ ilə sarısı bir yerdə çalırıq. Üzərinə stəkan yarım şəkər tozu hissə-hissə əlavə edib çalırıq. Adi çəngərlə də çala bilərsiniz, fərq etməz. Üzərinə vanil əlavə edirəm bir paçka. Tam qarışsın. 150 qram yumuşalmış yağdır. Margarin də ola bilər, kərə yağı da ola bilər, fərq etməz. Süd əlavə elədim. Bir stəkandan bir barmaq aşağı süddür. İlıq süddür. Bunu da bir yerdə qarışdırıb və 2 stəkan tam dolu olmayan 250 qram undur. 2 stəkan hərəsindən bir barmaq aşağı un eləyir 250 qram. Və bir dolu çay qaşığı qabartma tozu. Bunları bir yerdə qarışdırıram. Quru meyvələrdən elə bilir ki, burada 50 qram qoz ləpəsi döyüdülmüş, 50 qram qara gavalıdır, xırda doğramışam. Bir xörək qaşığı vişnə qurusudur və 2 xörək qaşığı kişmişdir. Hansı çox, hansı az fərq etməz. Əsas bunda da, burada dad gətirən qara gavalı ilə qozdur. Bunların mütləq olmağı daha yaxşı olur. Kişmişdir, vişnədir, olmasa da olar. Amma qozla qara gavalı buna tam gözəl bir dad gətirir. Tam qarışdırıram belə. Qabım 22 santimlik qabdır. İçərisində kağız əlavə eləmişəm və xəmiri də ora əlavə eləyirəm. 160 dərəcədə 45 dəqiqə ərzində bişir. Keksimiz tam bişibdir. Bişən vaxtında tam bişməyini bilmək üçün çöplə, taxta çöplə yoxladım. Çöp quru çıxırsa tam bişibdir. Soyandan sonra üzərinə şəkər pudrası əlavə edirəm. Çox dadlı və yumuşaq bir kek salınıbdır. Kəsək, baxaq necə görünür. Yumuşaq bir keksdir. Çox gözəl, baxın. Çox fərqli dadı var. Çox da rahat hazırlanır. Siz də hazırlayın. Nuş olsun. Videolarımın davamı üçün bəyən düyməsini basıb abunə olmağı unutmayın.